Salam aleykum əziz dəyərli izləyicilər. Yeni Ramana qəsəbəsindən sizi salamlayıram əziz izləyicilər. Xəzər restoranı ilə üzbəüz yoldan 100-150 metr ara məsafəsində 3 otaqlı elə gözəl evimiz satışa çıxdı. Əziz izləyicilərim, 1-2 maşınlıq həyəti, 4 tərəfinə elə girib hərəmək olur inşallah. Su, qaz, işıq daimidir. Elə gördüyünüz kimi əziz izləyicilər, ev ideal proyektlə tikilibdir. Bax, kombisi qoyulubdur Allahın izni ilə. 6 daş kürsüdə inşa olunubdur, qoşa daşdır. Və girdən koridor, koridor isti pol, mətbəx isti pol, sanitar qovşağı isti poldur. Əziz izləyicilərim, qəşəng geniş mətbəxdir. Yəni gördüyünüz kimi geniş mətbəxdir. Ev 120 kvadratdan ibarətdir. Bura bir dənə böyük yataq otağı, böyük yataq otağı, bura ikinci yataq otağı, ikinci yataq otağı. Burada qonaq otağıdır. Maşallah geniş qonaq otağı var. İşıqlı, gözəl. 3 otaqdan ibarətdir. Kim belə qəşəng gözəl evə sahib olmaq istəyirsə, bizlə əlaqə saxlasın, gəlib baxsın. İnşallah Xəzər restoranı ilə cəmi 100-150 metr ara məsafəsində yerləşir. Marşrutlar lap yaxındır. Yəni Ramadan gözəl yerində yerləşir. İnşallah videonu görüb bəyənməyi də unutmayın. Zəhmət deyilsə. Allah hər birinizin malına, mülkünə bərəkət versin. Sağ olun, təşəkkür edirəm.